Akıl Baktası kanalında size hoş geldik. Bağışlayan və mehriban Allahın adı ilə. Salam Sümeyyə bacının şirin, şəkər, gül balaları. Deyin görüm, yeni nağıla qulaq asmağa hazırsınız? O zaman başlayaq. Bu gecə Balaca Leymi adlı nağılı sizlər üçün danışacağam. Bəli, mənim gül balalarım. Biri var idi, biri yox idi. Böyük, yamyaşıl bağda gözəl bir göyərçin yaşayırdı. Bu gözəl göyərçin tezliklə yumurta qoymağa hazırlaşırdı. O, çox istəyirdi ki, ana olsun, balalarını böyütsün, onlara gəzməyi, yeməyi və uçmağı öyrətsin. Günlər keçdi və nəhayət göyərçin yumurta qoydu. Həm ana, həm də ata göyərçin çox sevinirdi. Onlar yumurtalara çox yaxşı qulluq etdilər. Nəhayət, yumurtalardan bala göyərçinlər çıxmağa başladı. İndi ana göyərçinin 3 gözəl balası var idi. Onlar demək olar ki, bütün gün bir yerdə olurdular. Birlikdə oyun oynayır, yemək yeyir, uçmağı öyrənirdilər. Ana və ata hər gün balalarına yeni şeylər öyrədirdi. Amma balaca göyərçin Lemi heç cəhd göstərmirdi. O həmişə anasının qanadlarının altında qalmaq istəyirdi. Yumurtadan çıxan gündən yalnız bir yer tanıyırdı. Anasının qanadlarının altı. Leminin bacı və qardaşları günbəgün daha yaxşı uçur, yeni dostlar tapırdılar. Amma Lemi yalnız anasının qanadları altında qalırdı. Günlər keçdikcə Lemi böyüyürdü və artıq qanadın altına sığmırdı. Həm ana narahat olurdu, həm də Lemi. O gecə Lemi bacı və qardaşı ilə birlikdə yatdı. Amma anası üçün çox darıxırdı. Onun yumşaq və isti qanadları üçün özünü sakitləşdirməyə çalışdı. Yorğanı üstünə çəkdi. Yorğan həm isti idi, həm də yumşaq. Üstəlik, tam onun bədəninə uyğun idi. Lemi düşündü. Mən anamı çox sevirəm. Onsuz darıxıram. Amma uçmağı və yem axtarmağı da öyrənməliyəm. Bəs necə edim? Bu fikirlərlə Lemi yuxuya getdi. Yuxuda gördü ki, bütün quşlar göydə qanad çalaraq uçurlar. Amma o nə qədər cəhd edirsə də uça bilmir. Bütün quşlar ona baxıb gülürlər. Həyəcan içində yuxudan ayılır. Səhər açılmışdı. Lemi tez yerindən qalxıb əl-üzünü yudu. Ata-anası həmişəki kimi səhər tezdən yem axtarmağa getmişdilər. Bacı-qardaşı isə hələ də yatırdı. Lemi bu fürsətdən istifadə edib uçmağı məşq etmək istədi. Yuvadan çıxıb aşağı baxdı. Yuvaları çox hündürdə idi. Lemi azacıq qorxurdu. Amma artıq böyümüşdü. Gözlərini yumub yuvadan uçdu. Gözlərini açanda yerə çox yaxınlaşmışdı. Özünü itirdi və yerə yıxıldı. Lemi ayağa qalxıb lələklərini təmizlədi. İlk cəhd uğursuz olmuşdu. Amma ruhdan düşmək olmazdı. Lemi bu dəfə aşağıdan yuxarı uçmağı yoxlamaq istədi. Özünü havaya atıb qanad çalmağa başladı. Yenə uğursuzluqla üzləşdi. Lemi bir neçə dəfə də cəhd etdi. Çox yorulmuşdu.
ürəyi sürətlə döyünürdü. Yox, Lemi, ümidini üzmə. Sən bacaracaqsan, deyə özünə təsəlli verdi. Nəhayət, uçuşu uğurlu oldu. O qədər gözəl uçurdu ki, bütün yorğunluğunu unutdu. Lemi havada uçarkən valideynləri evə qayıdırdı. Hər ikisi Lemini görəndə çox sevindi. Səsə Leminin bacı və qardaşı da oyandı. Onlar da Lemini görüb çox sevindilər. Afərin sənə, Lemi, afərin sənə, qardaşım. Bütün ailə Lemiyə dəstək olmaq üçün onun ətrafında uçmağa başladılar. Bəli, əzizlərim, Lemi anasına bağlı, ondan ayrıla bilməyən bir göyərçin idi. Amma düşündü və anladı ki, bu cür davam etsə, heç cür inkişaf edə bilməyəcək. Ona görə də ayağa qalxıb özünə hədəf qoydu və yorulmadan hədəfinə doğru irəlilədi. Uşaqlar, bəs siz necə? Ananızdan ayrılmaq sizi narahat edir? Əziz balalarım, nağılımız barəsində şəkil çəkib bizə göndərməyi unutmayın.